Bildiğiniz kimi bir hafta önce İsveç'te yaşayan Azerbaycanlı blogger Manaf Calızade'ye karşı hücum təşkil edildi. 3 şəxs tarafından hücuma məruz qalan Manaf'ın burnu sındırıldı, alqana bulandı ve ölümcül hala salındı. Polis araştırmaya başladı ve artık hücum eden 3 şəxsdən birinin kimliği belli olubdur. Ve indi alınan məlumatda o da bildirilir ki, Azərbaycan Dövlət Diaspora Komitəsinin sədri Fuad Muradovun köməkçisi Heydər Atayev təşviş içərisindədir. Quruğu iki qapı arasında qalıbdır. Səbəb, ilk öncə xahiş edirəm bu videonu bəyənin ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçeklərdən vaxtında xəbərdar ola biləsiniz. Bu işin başında sifarişçi Azərbaycanın vitse prezidenti İlham Əliyevin arvadı yox ha, birinci vitse prezident Mehriban Əliyeva olduğu ortaya çıxıbdır. Bildiyiniz kimi Manaf Cəlilzadə Azərbaycan hakimiyyətini ən çox tənqid etdiyi və hətta açıq ifadələrlə təhqir edib alçatdığı şəxs Azərbaycanın vitse prezidenti Mehriban Əliyevadır. Mehriban Əliyevanın Heydər Əliyev fondundakı köməkçisi və eyni zamanda prezident aparatında İlham Əliyevin köməkçisi Heydər Əliyev fondunun icraçı direktoru Anar Ələkbərov. Anar Ələkbərov öz dostu Dövlət Diaspora Komitəsinin sədri Fuad Muradova bu işi tapşırıbdır. Fuad Muradovun Anar Ələkbərovdan fərqli olaraq Avropada dairələri genişdir. Restoranları, oteli, biznes obyektləri, hətta fahişəxanası var Berlində. Bununla bağlı məlumatları sizə vermişəm. Şəkilləri də görürsünüz. Fuad Muradovla Anar Ələkbərov çox yaxın münasibətdədirlər. Avropada səfərlərdə və s. Eyni zamanda Avropada onların iş birlikləri var. Fuad Muradova bu işi tapşırıb və Fuad Muradov təbii ki, cinayətkar qruplarla, şəxslərlə əlaqəsi olmayacaq, özünün qara işlərini həyata keçirən bu məsələdə köməkçisi Heydər Atayevə tapşırıbdır və Heydər Atayev Manafa hücum təşkil edən 3 şəxsi tapıb və Avropada Manafın üstünə göndəribdir və məlum cinayət hadisəsi baş verib. Fuad Muradovun köməkçisi Heydər Atayev təşviş içərisindədir və bildirir ki, Mehriban Əliyev və Anar Ələkbərovun güdazına o gedəcəkdir. Öz yaxınına bildirib ki, Avropada həbs oluna bilər və yaxud da ona qarşı cinayət işi açıla bilər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.